Çox hörmətli Naxçıvan sakinləri, sizləri... Çıxış edənlər tədbirin məqsəd və əhəmiyyəti haqqında məlumat veriblər. Qeyd olunub ki, əhalinin, xüsusən də gənc nəslin sağlam həyat tərzinə təşviqi, idmanı olan marağının artırılması və bu sahənin inkişafı ölkəmiz üçün prioritet təşkil edir. Bildiyiniz kimi, bizim bu tədbirimiz silsilə olaraq bütün regionlarda keçirilir. Azərbaycan Cüdo Federasiyasının dəstəyi ilə, təşkilatçılığı ilə. Məqsədimiz odur ki, bu kiçik yaş qruplarında, gənclərdə Azərbaycanın bölgələrində cüdonun kütləliyini artırmaqdır. Açıq havada da məqsədimiz odur ki, bu tədbirin əhalinin yəni, görünüşü üçün, əhali görsün, ətrafda yaşayan əhali, idmançılar, valideynlər, öz övladlarını bu stat dairəsində iştirak etməyə gətirsin, baxsınlar və tanınmış idmançılarımızdan, ustad idmançılarımızdan, məşqçilərimizdən necə deyirlər, tövbə götürsünlər. Yeniyetmələr arasında 2 qat dünya çempionuyam. Bu yaxınlarda keçirilən, Peru'da keçirilən dünya çempionatının qızıl mükafatçıyam. Keçən 2023-cü ildə Xorvatiyanın Zagreb şəhərində keçirilən dünya çempionatında qızıl mükafatçıyam. Bu mənim üçün çox gözəl bir uğurdur ki, mən 2 qat dünya çempionuyam. Bu yolda əziyyətli olan federasiyamızın rəhbərliyinə və bizim milli komandanın məşqçilərinə, mənim şəxsi məşqçimə çox dərin təşəkkürümü bildirirəm ki, çəkilişləri əziyyət yerdə qalmadı, şükürlər olsun Allah. İnşallah ki, bizim qabaqda olimpiya çempionatımız var 2028-də Los-Angeles. Ora vəsqə qazanmaq, oranı güləşmək diləyilə. Yəni oranı da güləşib, gözəl medalı verib, ölkəmizi sevindirəcəyik, bayrağımızı uzatacaq. Uşaqlar və gənclər tatamiyə dəvət olunaraq göstərilən fəndləri tətbiq etməyə çalışıblar. Tədbirdə iştirakçılar üçün viktorinalar təşkil olunub, cüdo ilə bağlı suallar verilib, düzgün cavab verən şəxslərə müxtəlif hədiyələr təqdim edilib. Dostum, deyə bilərsən mi, hansı fənd olanda o fənd artıq rəqibin məğlub olduğunu göstərib, döyüş bitirir. İppon, doğrudur. Adilə Səfərova, Namiq Abbasov, NTV Xəbər.